Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Sumqayıt çayından yanır. Uşaqlarımızı söküblər. Sahibkarlarsınız. Bəli. 66 dənə dükan olub. Bəli. 9-cu mikroyöndə, Köhnə Şəhər bazarının yerində. 66 dükan, hamısının da sənədi var. Demək olar 56 dənəsinin çıxarışı var. 56 dənəsinin təmin çıxarışı var. 66. Harada yerləşirdi bazar? 9-cu mikroyöndə, Köhnə Şəhər bazarının. Sumqayıt. Bazar sökülübdü. Sumqayıtda. Bazar sökülüb. Sökülüb və onu deyirəm də. Deyirəm ki, gəldilər, hamısını yerlə bir elədilər. Dedilər ki, təzə dikəcəyi, sizə də yer verəcəyik. Nə tikirlər, nə bir şey qalıb elə, biz də qalmış olduq. Kompensasiya təklif olunub? Heç nə, nə təklif olunub. Nə heç o barədə söhbət də yoxdur. Dikintidən də söhbət gedir. Siz bu gün gəlmişsiniz prezident aparatına? Bizə gəlmişsiniz prezident aparatına. Gəldik, sağ olsunlar, bizi qəbul edirlər burada. Sonra dedilər, gedin Sumqayıta, orada sizi qəbul edir. Getdik Sumqayıta, bizi qəbul edən olmadı. Bir də qayıtıb gəldik bura. Sumqayıta icra hakimiyyətində? Dedilər ki, icra hakimiyyətində kimsə qəbul edəcək. Getdik, orada qəbul edəmədilər. Gəldik ikinci dəfə bura. Ərzə ilə müraciət edib prezidentə, müraciət eləmişik. Deyirindi, orada kimsə qəbul edəcək. Burada sizi qəbul edən oldu mu? Oldu. Kimidir sizi qəbul edən? Əli müəllim. 10 ay bundan əvvəl may ayında sökülməyə barəsində qərar verildi ki, şəhərin abadlığı olacaq. 2 ay ərzində Simaqazin əvvəl şəxsi obyektlərimizi icra hakimiyyəti söküb, yerində də tikib, sizin şəxsiyyəti, yəni özünüzdə hüququnuzu daşıyınız maqazin yerinə veriləcək. Yəni 10 aydır keçir, 10 aydan bəri hələ nə tikinti var, nə bir şey. Yəni boş sahədir, futbol meydanı səsinə oxşuyur. Yəni mən 10 ayın içində mənim belə sumasının ailəmdən məhkəmə qərarı, birinci dispansiyadan başlayır məhkəmə qərarı. Məhkəmə qərarlardır. İqtisadiyyat məhkəməsinin qərarı, apellyasiya məhkəməsinin qərarı, sonra Ali məhkəmənin qərarı, burada plenumun qərarı bir də. Bütün bunlar hamısı bizim xeyrimizə verilmişdir. Bu da sərəncamıdır. Yəni bu başçının sərəncamı. Bu sərəncam başqa şeydir. Bax, çəkin, baxın. Bütün qərarlar bizim xeyrimizə verir. Ona baxmayaraq, bizim yerlərin hamısı söktülər, atdılar o tərəfə. Heç kim, qanuna heç kim baxmır. 10 ay içində son vəqə çəkmək var mı? Bu çək var. Son qərarını bilir. Qərar aldı.